Hə, deməli 10-cu sual. Venn diaqramı. İkinizin də səhvidir. Sən hansı variantı yazmışdın? E variantını. Bəs sən? Yazmış. Ümumiyyətlə yazmayıbsan. Yaxşı. Cavabımız da C variantı. Baxaq. Qızıl. Nə cür yazırıq, nə cür tələffüz edirik? Fərq var. Qızılda deyirik. Bel sözündə fərq var? Yox, xeyr. Xeyr. Baxırıq. Çox mənalı sözdür. Qızıl sözü çox mənalıdır uşaqlar. Yox. Xeyr. Deyilişi və yazılışı eynidir. Eynidir qızıl sözünün. İki səhv cavabımızdan biridir. Bax, biri birdir səhv cavabımızın, biri də ikidir. İki niyə səhvdir uşaqlar? Aha, niyə səhv olsun? B sözü fərqləndi yazılışla tələffüzü. Bəs qızıl? Xeyr. Onda iki harda olmalıydı? Ortaq cəhət olmalıydı. Omonim kimi işlənir. B sözü omonim olur. De görün B sözünün omonimliyini. Mən deməm. De. Biri var bədən yüzü var, arxa tərəfi, bir də var bel. Nədir? Əşya. Ay sağ ol. Bağda, həyətdə işlətdiyimiz əşya düzdür. Deməli 4 düzdür. Bəs bir harda olmalıydı? Çox mənalı sözdür. B sözü həm də çox mənalı ola bilər. Ha, insanın beli, dağın beli Hə, ola bilər. olur. Deməli ona görə 1 ilə 2 nədir? Səhvdir.